Azərbaycan-Ermənistan sərhəddində vəziyyət gərgin olaraq qalır. Mövqelərimiz davamlı olaraq atəşə tutulur. Vəziyyətin çox ciddi olması səbəbindən Müdafiə Nazirliyi bugün saat 5:30-da briefing keçirməyi qərarı aldı. Briefing nisbətə geciksə də biraz əvvəl baş tutmuş və başa çatmış Müdafiə Nazirliyinin briefingində ən vacib məqamları nəzərinizə çatdırırıq. Beləliklə, briefing zamanı Müdafiə Nazirliyindən bildirildi ki, Ermənistan Silahlı Qüvvələri atəşkəs barədə əldə olunmuş razılaşmanı yenə də pozaraq sentyabrın 13-dən 14-ünə keçən gecə və bugün səhər saatlarını Kəlbəcər və Laçın rayonları istiqamətlərində yerləşən bölmələrimizi müxtəlif çaplı minatan və artilleriya qurğularından atəşə tutub. Hazırda mövqələrimiz fasilələrlə atəşə tutulur. Bölmələrimiz tərəfindən zəruri cavab tədbirləri görülür. Bugün saat 10:31-də Azərbaycan ordusunun bölmələrinin atəşə tutulduğu 20 artilleriya silahı ekipajla birlikdə məhv edilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən açılan atəş nəticəsində Kəlbəcər rayonu ərazisində heyvandarlıqla məşğul olan Göranboy rayonunun Veysli kəndində yaşayan Kəlbəcər rayonu Bozlu kənd sakini 1975-ci il təvəllüdlü Musayev Asim isə oğlu və Göranboy rayonunun Qaraçınar kəndində yaşayan Kəlbəcər rayonu Ağdaban kənd sakini 1984-cü il təvəllüdlü Orucov Arzuman İman oğlu yaralanıblar. Hazırda Musayev Gəncə şəhəri Səhət adına bir nömrəli xəstəxanada müalicə alır, onun vəziyyəti ortağı qiymətləndirilir. Orucov isə ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəyli, Yerlicə və Yuxarı ayrım yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeləri Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Yuxarı Şolca, Aşağı Şolca və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərinin 30 və 20 toplarından istifadə olunmaqla atəşə tutulur. Azərbaycan Cermukdə İskəndər raket komplekslərinin saxlandığı anbarları vurub. Saat 12:15-də səngərlərdə yerləşən qarşı tərəfin canlı qüvvəsi dəqiq atəşlə məhv edilib. Eyni zamanda Ermənistan Silahlı Qüvvələrinin Minatan mövqeyində olan 4 hərbçisi zərərsizləşdirilib. Bundan başqa 12:20-də Ermənistanın artilleriya mövqeyində X-19 yeni topu 12:28-də döyüş mövqeyindəki KAMAZ markalı yük maşını məhv edilib. Sentyabrın 14-ü saat 14:44-dən etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqelərini minatanlardan və artilleriya qurğularının atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən zəruri tədbirlər görülür. Azərbaycan 100-ə qədər Ermənistan hərbçisinin cəsədlərini bir tərəfli qaydada qarşı tərəfə təhvil verməyə hazır olduğunu bildirir. TikTok sosial şəbəkəsinin ölkə ərazisində yayımlanması müvəqqəti dayandırılır. Azərbaycan ordusu 10 kikmir əliyib. Laçında mövqelərimiz artilleriya qurğuları və minatanlardan atəşə tutulur. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən mövqelərinə artilleriya qurğularından 82 və 120 mm-lik minatanlardan atəşə tutur. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülür.